Yəni çoxu soruşur, bloka necə hazırlaşım, maksimal nəticə toplayım. Yəni həm ödənişsiz, həm ödənişli maksimal şəkildə dəstəyim olacaqdır sizlərə. Hər bir salamlayıram, əziz abituriyentlər. Artıq bir hissəni bitirdik, yəni buraxılış imtihanlarını verdiniz və biz qarşımızda blok imtihanları gözləyir, yəni bizi qarşıda blok imtihanları gözləyir. Bundan sonraki addımlarımız blok imtihanı üçün olacaqdır. Min şükür, əziyyətimiz hədər getmədi buraxılış imtihanı üçün. Demək olar ki, birə-bir nə demişdiysə, həmin testlər düşdü, proqnozlarımız, analizlərimiz tam-tamına düz çıxdı. Çünki, özünüz də şahidi ola bilərsiniz, birə-bir imtihandan 3-5 gün əvvəl işlədiyimiz suallar və dediyim suallar nöqtə vergilinə kimi imtihanda düşdülər. İnşallah bundan sonraki vəziyyətdə də blok üçün elə olacaq. Necə ki, buraxılış imtihanında əksəriyyət şagirdlərimiz 24-25 yazdılarsa, blokda da inşallah elə olacaq. Yəni, blok imtihanı üçün də əlimizdən gələnin hamısını edəcəyik. Burada ekrana yazmışam ki, blok imtihanında sizlərə mən Eyler Akademi ailəsi olaraq, Eyler Akademi kanalı olaraq sizə nə cür dəstək göstərəcəm, o haqda bir video çəkmək istəyirəm. Ödənişsiz şəkildə də dəstəyim olacaq sizə. Ödənişli şəkildə də və cüzi ödənişli şəkildə, yəni dəstəklərim olacaqdır. Birincisi, kanalda mən mövzu izahları yenə paylaşacağım. İkinci hissədən əsasən geniş şəkildə mövzu izahları paylaşacağım. Birinci hissənin mövzu izahlarının hamısı kanalda var, baxa bilərsiniz. Birinci hissənin bütün izahları kanaldadır. Geniş-geniş izah eləmişəm. Və birinci hissə üçün bizim nəzəriyyə kitabımız var, bundan məlumatınız var yayıq. Yəni, birinci hissəni mükəmməl öyrənmək istəyənlər bu kitabı mütləq əldə eləsinlər, kitab dükanlarında satışdadır. Bütün xırdalıqlar orada var. Həm mövzu izahlarıdır, misal izahlarıdır, hər şey var da birinci hissə üçün mükəmməldir. İkinci hissə kitabı hələ çıxmayıbdır, yaya çıxacaq çox güman. Amma mən sizə ikinci hissənin mövzu izahlarını ödənişsiz şəkildə kanalda paylaşacağım geniş-geniş. Məsələn, inteqraldır, törəmədir, limitdir, sonra digər ilə başqa mövzular. Bu, ödənişsiz olacaq. Sonra, ödənişsiz mövzu izahları dedim. Ödənişsiz qızıl qaydalardır. Yəni, o qızıl qaydalarda çox önəmlidir ki, blokda birbaşa düşə bilər o suallardan bənzərləri. Ödənişsiz qızıl qaydalarım olacaq. Bəs ödənişli nə olacaq? Ödənişli sınaq qruplarımız olacaq, cüzi ödənişlə olacaq. Çünki buraxılış imtihanında necə ki, bizim sınaq qruplarımız olmuşdu və həmin sınaqlar qrupunda yüzlərlə şagird maksimal nəticə topladılar. Kommentdə özü sınaqlar qrupunun faydası haqqında yaza bilərlər. Cüzi ödənişlə mən sizə kifayət qədər böyük material göndərmişdim. Yenə də blok üçün də cüzi ödənişlə mən sizlər üçün çoxluca sınaqlar göndərəcəm, izahlarını da bir-bir verəcəm. İkinci növbədə sürət qrupları, yəni ödənişli dərs qrupları, sürət qrupları. Bu sürət qruplarında isə biz dərs keçəcəyik, yəni Zoom proqramında dərs keçəcəyik, canlı yayınla dərs keçəcəyik bu şəkildə. Həm də dərs qruplarına qoşulanlar üçün sürətlər qrupu deməli olacaq ödənişsiz. Bu şəkildə. Əziz şagirdlər, sınaqlar qrupu ödənişsiz olacaq. Əziz şagirdlər, deməli, mən sizə öz fəaliyyətim haqqında dedim, yəni həm ödənişsiz, həm ödənişli maksimal şəkildə dəstəyim olacaqdır sizlərə. Və əsas məsələ biz nə işləyək? Yəni, çoxu soruşur, bloka necə hazırlaşım, maksimal nəticə toplayım, blokda necə yüksək nəticə toplayım? Baxın, mən öz şagirdlərimə nələri işlədəcəmsə, sizin üçün onları deyirəm ki, məsələn, mən öz şagirdlərimə bunları işlədəcəm. Xəbəriniz olsun ki, mən öz şagirdlərimə bunları işlədəcəm və siz də bunları işləyin, çünki blokda bunlar düşür. Bax, demək olar ki, imtihanlarda elə buraxılış olsun, blok olsun. İmtihanlarda özünüz də görürsünüz ki, nə düşür? İmtihanlarda düşür 90% toplu. Elə son 10 martda sualların əksəriyyəti topludan idi. Yəni, demək olar ki, 90% topludan idi. 1-2 sualdan başqa, hamısı toplu idi. Blokda da 30 sual olursa, onun demək olar ki, 25-i birə-bir toplu olur. Yəni, 30-un 25-i. Orada 4-5 dənə sual biraz fərqli ola bilər. 4-5 dənə sual. Yəni, qalan hamısı toplu olur. Ona görə toplunu mütləq yaxşı bilməlisiniz. Əsasən də ikinci hissə toplunu, çünki ikinci hissə blokda çətin düşür. Məsələn, birinci hissə blokda, daha doğrusu, ikinci hissə buraxılışda asan düşür.
Amma blokda çətin düşür. İnteqral olsun, törəmə olsun, limit olsun, fəza olsun, trigonometri olsun, funksiya olsun, biraz çətin düşür. Ona görə siz yəni toplonun ikinci hissəsini daha yaxşı bilməlisiniz ki, blokda yüksək nəticə göstərəsiniz. Sonra güvənin A variantları çox asandır. B variantlarını mütləq işləməlisiniz. Çox super suallar var. Çox mükəmməl suallar var. İzahlarda paylaşmağa çalışacağım. Toplonun birinci hissəsini demir, amma işləməyin. Əlbəttə ki, biri də işləyin. Sadəcə bir iki nisbətdə elə bir üstünlüyü ikinci hissəyə verin də. Çünki əksəriyyəti buraxılışa hazırlaşanda ikinci hissə test toplusunu yaxşı işləməyib, test tələsi işləyib, yəni onları yaxşı bilmir. Ona görə birinci. Mən məsələn dərs qrupumda nə edəcəm? İndi bizim sürət qruplarımız açılacaq. Bir həftəyə başlayacağıq. Həm onlayn şəkildə, həm də əyani şəkildə. Bilirsiniz ki, əyani 20 yanvarda dəstirəm. Əyani qruplarda artıq yer dolmaq üzrədir. Maksimum 2 ya 3 qrup götürəcəm. Ona görə deyirəm ki, əyani qruplarda yer ücü məhdudlaşır. Qoşulmaq istəyən varsa tez qoşulsun, çünki sonra yer olmayacaq. Onlayn qruplara da Zoom-da keçirəm, qeydiyyat davam edir. Və mən bu həmin əyani və onlayn qruplara necə işlədəcəm? Məsələn, başlayacağım ikinci hissədən 0, yəni funksiyalardan qarşıya gedəcəyik. Birinci hissəni isə nə edəcəyik? Materialla təkrar edəcəyik. Məsələn, seçəcəm ən önəmlilərin, işlədəcəm. Ən çətinlərin, ən önəmli, çünki blokda çətin düşür. Xüsusi testlər seçəcəm, o cür izahları da göndərəcəm. O cür birinci hissəni öyrənəcəyik. İkinci hissəni isə sıfırdan işləyəcəyik. Hər ikisi işlənmiş olacaq. Güvənin B variantları dedim çox önəmlidir. Sonra xüsusi testlər. Mənim məsələn xüsusi testlərim var. Həmin o xüsusi analiz etdiyim testləri işlədəcəm. Çünki yenə deyirəm, bilirsiniz də, yəni proqnozların, analizlərin çoxu, yəni demək olar ki, hamısı düz çıxdı da. Birə-bir nöqtə vergülünə kimi nə demişdim imtahandan qabaq, nə formada demişdimsə, hamısı düşdü və özünüzdə təsdiq eləyə bilərsiniz. Göz önündədir hamısı. Yəni, yalan demirəm də, göz önündədir. Nə demişdimsə düşdü. İnşallah blok üçün də, bax, o cür xüsusi testlər, yəni seçirəm, bu xüsusi testlərdə necə eləyirəm? Kitablardan seçirəm, məsələn, bu kitabdan, bu kitabdan, özümün yazdığı. Sonra, bir də sınaqlar. Bizim yəni sınaqlar qrupumuz olacaq. Mən həmin sınaqlar qrupunu, sınaqlar qrupunun sınağını öz şagirdlərim üçün dərs qrupunda da işlədəcəm. Və bir də, indiyə kimi olan qəbullar. 2000-ci ildən tutmuş 2024-cü ildə son 2024 ilin qəbullarını işlədəcəm, çünki təkrar düşə bilir. Onlar, yəni bütün bunları edəndən sonra şagird və bu 2 ay gecə-gündüz çalışandan sonra əlbəttə ki, maksimum nəticə toplaya bilər. Heç də narahat olmağa dəyməz. Yəni, minimum şəkildə 25 plus olacaq da, 30-un 25 plusun yazacaq. Dediyim kimi, həmin bu qaydalara 2 ay boyunca normal şəkildə əməl eləsiniz. Başqa bir şey ehtiyac yox. Sizdə yəni 2-3 gün fasilə, biraz özünüzə gəlirsiniz, biraz dincinizi alın, sonra başlayın bu formatda hazırlaşmağa. İndi kim istəyər, mənim qruplarıma qoşulmaq istəyirsə, qoşula bilər. Bu nömrəyə yazıb sınaq və sürət qrupları var da məlumat ala bilərsiniz. İstəyən əyani şəkildə 20 yanvardadır, buyurub gələ bilər. İstəyər onlayn şəkildə Zoom qruplarımıza qoşular, dəst qruplarımıza. İstəyər sınaq qrupumuza qoşular. Gəlmək istəməyəndə bizim ödənişsiz dəstlərimizdən yararlana bilər. Yəni yüzlərlə şagird, minlərlə şagird yararlanır, eləcə də siz də yararlana bilərsiniz. Qayda, indi mən bundan sonra hələ çox video çəkəcəm. Necə işləmək lazımdır, necə eləmək lazımdır, maksimal nəticə olsun. Bu şəkildə biz bunları sizə qeyd edəcəm. Yəni, ən önəmli məqamlar bunlardır. Ən önəmli məqamlar. Belə əziz şagirdlər, biraz fasilə verin, 2-3 gün özünüzə gəlin, dincəlin, sonra var gücünüzlə bloka hazırlaşın. Çünki ola bilər ki, bu illəri, yəni buraxılışın belə asan olduğuna həvəslənməyin. Və arxain olmayın, çünki ola bilsin ki, bloku biraz çətin elədilər. Yəni, keçən ilkindən çətin elədilər. Ola bilər, biraz ağır suallar çox saldılar. Ona görə, yəni, biraz daha çox çalışmaq, daha yaxşı çalışmaq lazımdır ki, çətin elədiyi halda sizin üçün çətin olmasın, sizin üçün asan olsun. Ona görə deyirəm, əziz şagirdlər. Belə, hər şey qeyd elədim. Artıq başlayırıq. Dərslərimizə yenə deyirəm, qeydiyyat başlayıbdır. Bu nömrəyə yazıb ətraflı məlumat alıb, sınaq və sürət qruplarına qoşula bilərsiniz riyaziyyatdan. Bir də onu deyim ki, bizim digər fənlərdən də
fizika olsun, kimya olsun, informatika, Azərbaycan dili, ədəbiyyat, eləcə də coğrafiyadan da sürət və sınaq qruplarımız var. Hər biri mükəmməl müəllimlərdir. Kim istəyir, həmin fənlərdən də tam arxanlıqla qoşulub nəticəsini qaldıra bilər. Belə, məlumat verdim, sizə dedim. İnşallah dəstək videolarımız davam edəcəkdir. Sizə sağ olun, uğurlar arzulayıram, əziz şagirdlər.